Allaha qurban olum, uğurlu keçdi əməliyyat. Dedi 6 ay sonra gəl görüm nəsə problem var. Getdik gördük bədəni o şeyləri qəbul eləyib. Burada nə bilim dəmir yığırlar, neynirlər, bahalı şeylərdir də o. Fikirləşirdim ki, uşaq dəmir. Deyirdim abin aeroportdan keçəndə o şey yoxluyurlar, yapışıb qalassan orada. Səndə belə şey deyilmiş. 6 ay sonra getdik, 1 ili də tamam oldu. İmplant deyilir, qəribə şeylərdir, sümük deyirlər, nə deyirlər. 1 ili də keçdi, getdik. Getdik ki, 1.42 boyu var idi qızımın. İndi maşallah 1.56 olub. Boyu çıxdı, xəta soğuşdu, o şeylər etdi, böyüdü, biraz böyüdü, kökəldi. Estetik tikmişdi də, iz də gedib kökəldikcə. Azca qalıb, o da dedi böyüdükcə gedəcək. Allaha şükür. Hələ bu harasdır dedin, məktəbi gözləyirəm. Çox sağ ola İlqar. Məktəbi bitsin, idmana da qoyacam onu. Yaxşı olar. Çox gözəl həkimdir. Həcə salam, xoş gəldin. Və indi mənim dizimdə problem var, sümük yeyilməsi deyib. Dedilər, gəl dizivə iynə vuraq. Ay, əməliyyatdıqsan. Dedim, qurban olum, mənə müalicə yaz. Şişirəm, ayağım şişir, ayağım ağrıyır, gəzənmirəm. Ağrılarım getsin, sağ olsun həkim yazdı. Dedi, eləyim gəl aba, getmirəm. Niyə? Çünki Türkiyəyə gedəcəm. Qorxuram mən burada çəkimlərdən. 12.000-13.000 mənim oğluma əməliyyatına pul aldılar. Xərcin çıxdı nədir? 20.000 dollar. Keyfim alım, keyfdir də, əlayam, yaxşıyam. Hacını dedim, 5 dəfə sual verdim, ağzının suyu dayanacaq, yemək çeynəyə biləcək. Dedi, hə. Nə ağzının suyu dayandı, nə çeynəməsi düzəldi. Yalandan burada məni heç nə yandırmadı. O 8 saat balamı içəridə doğradı, tökdü. O uşaq ayılanda başını necə difara vurur deyə ağrılardan hacı. Onu heç Allah bağışlamasın. Pul da yandırmadı məni. Heç nə yandırmadı. Məni yandıran bu günə qədər özümü bağışlamıram. O uşaq var, mən onu tuta bilmirdim. Biri var sənə medsestra verələr otağa, biri də var mənə medbratı ilə nədir olan tuturdular hacının əlini. Deyirdim, uşağın ürəyi partlayır axı. Ağrı kəsici vurun da. Uşaq çobalayır, tutmusuz əllərin. Orada bir dənə dava saldım. Dedilər, axıran çağıracaq, polis çağıracaq. Dedim, çağırın da. Bu dəqiqə dağıdaram xəstəxananı. O uşaq niyə bu gündədir? Çobalayır, şoka düşmüşdü hacı. Özü mənə baxırdı. Deyə bilmirdi, ağız püskündə idi. Onu burada göstərə bilmirəm. Mənə baxırdı, ağlayırdı hacı. O videosu da var. Əlini açıb belə ağlayır, duy eləyir, danışa bilmirdi, su da içəmirdi. Təsəvvürlə damağı görürsünüz bu dişləri. Hamısını kəsə-kəsə kəsib qırağa qoyub götürənə düzəldirlər. Nə məcbur idi ki? Və sağlam deyil axı o xəstədir, onun dili yoxdur. Niyə doğrayıb tökürsünüz ki? Allahdan qorxmurlar da, nə bilim, qorxmurlar. Mən, bacı, mənim uşağımı əməliyyat elədilər. O Hafizi Tulla da səssizə. Allahdılar, əməliyyat elədilər. Biraz da orada uşaqlar pis günə deyirlər, nə yaşın var ki, indidən sən həm şəkərsən, həm nevrozsan. Səkkiz saat orucluq ayıydı, özdə oruç tutmuşdum. Dedilər, xəstəxanadasan tutma. Macı oradan çıxana qədər bir qurtum su da içməyəcəm. Yoldaşım rəhmətə gedib. İndi yaxşıdır, pisdir, Allaha şükür, amma ki, çox şiddətdilər ki, ver məhkəməyə, ver nə bilim pulval, ver nə bilim neynə, çox şeylədilər. Nə bilim. Hə, düzdür, Hüseyr. Sonra atmayın səscə, görək nə deyir. Düzdür. Sonra anon dedi. Xalaya demişdim, bab, yekə arvastan, kişinin yanında baş kəsərlər. Dedim, hələ gedib orada, burada demə. Gedib qayıb, görürsünüz. Sənin başıva.
şəfa versin. Çox sağ ol, köməyin olsun.